Salam, bugün oksal hisləri necə artırmaq olar, ondan danışacağıq. Oksal hisslər səhərlə yarpaqları açılır, axşam isə bağlanır. Soğanından rahatlıqla artırmaq olar. İşığı və suyu sevir. Həddindən artıq günəş və ya soyuq olduqda solur. Qış vaxtı bəzən bütün yarpaqları tamamilə tökülür, lakin yazda həmin soğanlarda yeni güllər əmələ gəlir. Əkildikdən sonra yarpaqları bükülü qala bilər. 2 həftə ərzində bunlar düzəlir. Çox illik bitkidir. Həmçinin oxalisin digər rənglərini də eyni cür çoxaltmaq olar.